əsirlərlə necə davranılmasından danışmasını təkidlə xahiş etdik. Yevna manaman martakan göz oğuşluları. Birincisi kimisə əsir saxlamaq çətindir. İkincisi əsir təhlükə deməkdir. Əsirlikdən qaçmağa çalışan adam öldürülə ya da bizimkilərdən kimisə öldürə bilər. Əgər bir adam əsir kimi qeydiyyatdadsa, nəyə görə onun öldürülməsinə görə başımız ağırmalıdır? Ya da onun bizim adamlarımızı öldürməyinə görə başımız ağırmalıdır? Gördüyünüz kimi, əsir istənilən halda təhlükə mənbəyidir. Hətta insan haqqları təşkilatları, eləcə də beynəlxalq konvensiyalar amilini nəzərə alsaq da, bu fakt dəyişmir. Bis Sarsini'nin natigin əsir götürülməsi və Erməni hərbiçiləri tərəfindən dindirilməsi zamanı çəkdiği şəkilləri generala göstərdik. O əsrin tanış gəldiyini, lakin Natiq Qasımov adını xatırlaya bilmədiyini söylədi. Bu ad doğrudan da yadımda deyil. Ancaq bizim əsrimiz kimi qeydiyyata alınmış kiminsə sonradan yoxa çıxması qeyri-mümkündür. Məndə belə bir məlumat yoxdur. Çünki biz bu məsellərə çox ciddi yanaşırdıq. Əsirlər bizim həbsxanalara düşən kimi Qırmızı Xaç Komitəsi onları qeydiyyata götürürdü. Biz dərhal Qırmızı Xaç Komitəsi ilə əlaqə saxlayırdıq və əsirlər bu təşkilatın nəzarətinə verilirdi. Bununla belə General Sarsini'nin çəkdiği fotoşekillərdəki erməni əskərlərindən bir neçəsini tanıdı. Bu ikisi mənim əskərlərimdir. Bu bir də bu. Amma bu şəkil yadıma gəlmir o tərəfdakilər də mənim əskərlərimdir. Ancaq biz natiqi yəqin ki təhvil vermişik. Özü də təkcə natiqi yox. Elə hamısını. Mən sonrakı vəziyyətə görə cavab deyə diləm. Əgər öldürdüyüklərimiz olubsa da onların nəşini təhvil vermişik. Mən əgər sözünü vurğulamaq istəyirəm. Çünki biz öldürməmişik. Marağlıdır ki, general sorğu zamanı düz natiqlə üzbə-üzəyləşən və xüsusi nəzərə çarpan gənc zabiti deyəsən tanımadı. Bu haqqda heç bir məlumatım yoxdur. Heç bir məlumatım. Heç nə deyə bilmərəm. Son rəbis istifadə edən polkovnik leytenant Romik Mikheyteryanla görüşmək üçün Ermənistan paytaxtı Yeravana yollandıq. O da müharibədə iştirak edib və ermənilər tərəfdə döyüşmüş zabit həmkarlarının bir çoxunu tanıyır. Natiqi dindirən gənc zabitin şəklini ona da göstərməyə qərarına gəldik. Ümid edirdik ki, Romik onun kimliyinə işıq salmaqda bizə yardım göstərəcək. Onun dedikləri bizi dəhşətə gətirdi. Bu ki, Vito'du. Vitali Balasanyan'dır. Bu Vitali Balasanyan'dır. Bəli, Vito'du da. Hansor Vito'na. Deməli, yüksək dövlət mükafatları almış general Vitali Balasanyan natiqin dindirilməsində şəxsən iştirak edibmiş. Bu dəhşətli görünsə də mümkün idi. 1992-ci ildə Balasanyan əskeranın müdafiəsindən başçılıq edirdi. Həmin vaxt onun cəmi 33 yaşı olsa da, o əsrlərin dəyişdirilməsini təşkil edirdi. Onda bizə müsahibə verərkən, dindirilmə səhnəsi ilə bağlı fotoşəkildə özünü tanımaq istəməməsi heç təəccüblü deyil. Bu natiqin yoxa çıxmasına görə məsuliyyət daşıyanların tapılması ilə bağlı axtarışlarımızda böyük irəlləyiş sayıla bilər. Lakin biz Romkin sözlərini təsdiqləyəcək azı daha bir erməni şahidin ifadəsini almalı idik. Odur ki biz kilsə döyüşündə iştirak etmiş keçmiş erməni əskəri Aşod Movsesyanın izinə düşdük. O Azərbaycanlı əsir cəsarətli əskər idi. Necə deyirlər, çox qoçaq, ürəkli oğlan idi. Təsəvvür eləyin ki, ona qumbara atırdılar. O isə qumbaranı götürüb bizə atırdı. Kimyavi tərkibli qumbara, tüstü şaşqaz atırdıx. Amma heç nə təsir eləmirdi. Orda təmiz hava ala bildiyi bir yer tapmışdı. Kilsədə özünü qoruya biləcəyi süngər, sığınacaq qazmışdı. Peləcə də sağ qalmışdı. Sonra biz Aşoda dindirilmə səhnəsinin fotoşəklini göstərdik ki, görəy o zabiti tanıyacaq ya yox. Bəli, bəli, bu Vitalidir. Tanıyıram. Помню. Vitali Patlira. Çox yaxşı strateqdir. Хороший стратег. Vitali. Hərbi strategiyanı çox yaxşı bilirdi Vitali. Yəni Azərbaycan dilində də çox təmiz danışırdı. Yəni elə təmiz danışırdı ki, onun ə, erməni olduğundan qətiyyən şübhələnməzsən. Yəni o dərəcədə təmiz danışırdı. Ələ bu harasıdır. Aşot bizə daha bir sirr açdı. Səndəm Vitali Balasanyan kilsəyə hücuma şəxsən özü rəhbərlik edibmiş. İblaqadara Balasanyan Vitaliko. On... Vitali Balasanyan'ın sayəsində Xocaldan bir müəllim gətirib e, kilsəyə saldılar ki, o Azərbaycanlı ilə danışıb onu oradan çıxmağa razı salsın. Еле до oldu. Bəli, belə də oldu. Balasanyan o vaxt orada idi. Mən də həmin vaxt orada idim. 3-cü Stepanakert bölüyünün tərkibində ora getmişdim. Biz Aşotdan onun Natigin sorğuya çəkilməsində iştirak edib etmədiyini və əsirin sonrakı taleyi haqqında bir şey bilib-bilmədiyini soruşduq. Mən söhbət zamanı orada değildim. Heç bir şey də eşitməmişdim, amma dostlarımızdan biz gedəndən sonra orada nə baş verdiyini soruşmuşduq. Eşitməyə görə onu doğramışdılar. Doğramaq deyəndə nəyi nəzərdə tutursuz? Qısasla öldürmüşdülər. Ə, əsir götürüləndən sonra öldürmüşdülər. Dəyişdirməmişdirlər öldürmüşdülər, hə. Bəli, belə eşitmişdim. Bu bir müharibə cinayətidir. Məncə insanların itkin düşməsi və ailələrin onların başından nələrindən keçdiyini heç vaxt öyrənə bilməməsi bu münaqişənin facialarından biridir. Əslində təkcə bu münaqişənin yox, çoxlarının. Belə düşünürəm ki, çoxlu adsız qəbrlər var. Ümidvaram onların sirrini bilənlər hələ var və bir gün sülh razılaşması əldə olunsa, həmin adamlar bu adsız qəbrlərin sirrini açacaqlar. Vitali Balasanyanın natiqin itkin düşməsində əli olduğuna dair şübhələrin artdığını nəzərə alaraq ondan növbəti dəfə müsahibə almaq istədik, lakin general növbəti müsahibəyə razılıq vermədi. Natiqi dindirən gənc zabitin kimliyi ilə bağlı sualımıza gəlincə Vitali Balasanyan yenə də cavab verməməyi seçdi. Bu cür münasibətlərdə ən problemli məsələlərdən biri budur ki, müharibədə pis əməllər törətmiş insanlar hələ də orduda qulluq edirlər və çox vaxt vəzifədə irəli çəkilir, yüksək rütbələr, mükafatlar alırlar. O vaxt aşağı rütbəli zabit olanlar bu